haldasınız. Hava şəraiti yenidən dəyişəcək. Gecə saatlarından etibarən artıq güclü küləyin əsəcəyi proqnozlaşdırılır. Daha ətraflı məlumat üçün Milli Hidrometeorologiya Xidmətinin proqnozları bürosundayıq. Baş hidroloq Asif Verdiyev bu barədə ətraflı danışacaq. Əsməm, xoş gördük. Buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. Qeyd etmək istəyirəm. An 29-u axşam və 30-unda bölgələrdə hava şəraitinin ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Mülayim qərb küləyinin ara bir güclənəcəyi gözlənilir. Və havanın temperaturu Aran rayonlarında gündüz 7-10 dərəcə, dağlıq ərazilərdə isə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti gözlənilir. Bakıda və Abşeron yarımadasında isə mülayim cənub qərb küləyinin an 29-unda şimal qərb küləyi ilə əvəz olunacaq və ara bir küləyin sürətinin güclənəcəyi gözlənilir. Eyni zamanda hava şəraiti dəyişən buludlu, əsasən yağmursuz, lakin ayın 30-unda ara bir yağış yağacağı gözlənilir və havanın temperaturu gündüz saatlarında 7-10 dərəcə isti gözlənilir. Bəs Bakıda qar gözlənilir mi, yoxsa hələ? Deyil, Bakıda və Abşeron yarımadasında dəyişkən buludu, əsasən yağmursuz, əsasən ayın 30-unda yağış yağacağı gözlənilir. Təşəkkür edirik, çox sağ olun, Asifəm. Qeyd edim ki, müsahibim baş hidroloq Asif Verdiyev idi və xatırladım ki, hava şəraiti yenidən dəyişir və axşam saatlarından etibarən Bakıda və Abşeron yarımadasında güclü külək əsəcək, bölgələrdə, rayonlarda isə artıq 29-u axşamdan dəyişəcəyi proqnozlaşdırılır. Hələlik çatdıracaqlarımız bu qədər.